Əziz TikTok və YouTube izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Sizə Həzəslana metrosunun çıxışında yeni binadan super təmirli 2 otaqlı mənzil təqdim edirik. Mənzilimiz 17 mərtəbəli binanın 12-ci mərtəbəsində yerləşir. Bura mənzilin giriş hissəsidir, giriş qapısı, qapıdan girən kimi belə bir şkaf kupe yığılıb tavana qədər. Belə bir güzgü quraşdırılıb. Mənzilin hol hissəsinin döşəməsi granit mərmərdir, stukolandı. Hal-hazırda işlək vəziyyətdədir. Keçək bir-bir otaqlara baxaq, sonda qiymət və məlumatını deyəcəm. Bura mənzilin qonaq otağıdır. Qonaq otağının ölçüsü hardasa 25 kvadrat olar, kifayət qədər genişdir. Belə bir dekor yığılıb, twistin üstü. Qonaq otağının 2 dənə pəncərəsi var. Çox işıqlı bir mənzildir. Pərdə lüsturlar asılıb, belə foto şəkillər asılıb. Ev çox gözəl görsənə, həqiqətən. Qonaq otağının qarşısında özünə məxsus böyük bir eyvanı var. Mənzildə ümumi 2 eyvan var. Keçək digər otaqlara da baxaq. Bura mənzilin yataq otağıdır. Mənzilimiz qanuni 2 otaqdır. 92 kvadrat ümumi sahəsi var. Yataq otağında da pərdəli üstür asılıb. Kombi xəttləri var, işlək vəziyyətdədir, radiatorlar. Bütün otaqlarda TV xəttləri çəkilir. Bura mənzilimizin mətbəx hissəsidir. Mətbəxi də çox genişdir, həqiqətən. Belə mətbəx mebeli tavana qədər yığılıb, membran materialındandır. Mətbəxin də qarşısında özünə məxsus eyvanı var. Kombi, qaz sağacı hamısı bu eyvandadır. Mətbəxin siz bir gözəlliyinə baxın. Burada soyuducu yeridir. Keçək santer qovşağı da baxaq. Bura mənzilin santer qovşağıdır. Santer qovşaqda bütün aksesuarlar yığılıb, hamısı yüksək səviyyədə. Çox genişdir santer qovşağı. Bir daha xatırladım. Mənzilimiz Həzəslana metrosuna yaxın yerləşir, yeni binada. 17 mərtəbəli binanın 12-ci mərtəbəsindir. Qanuni 2 otaqdır. 92 kvadrat ümumi sahəsi var. Sənəd müqavilədir. Tez bir zamanda çıxarış veriləcək. Qiymət 175 min manat. Real alıcıya yerində endirim olacaq. Kiminlə əlavə sualı olsa bizimlə əlaqə saxlaya bilər. Profildə nömrə var. Sağ olun.